Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Daxili İşlər Nazirliyi bir neçə gün öncə sosial şəbəkələrdə yayılmış az yaşlının siqaret çəkməsinə dair video görüntüləri araşdırıb. Baku Veysin məlumatına görə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, polis əməkdaşları tərəfindən həmin görüntülərin Şərur rayonu Xanlıqlar kənd sakini Mahmud Həsanov tərəfindən çəkilməsi müəyyən edilib. Şərur rayon polis idarəsinin əməkdaşları tərəfindən 4 yaşlı bacısı oğlu ilə etdiyi hüquqa zidd hərəkətlərə görə Həsanov polis orqanına dəvət edilib və barəsində inzibati tənbih tədbiri tədbiq olunub. Qeyd edək ki, Azərbaycanda yetkinlik yaşına çatmayan şəxslərə tütün məmulatlarının satılması və onların bu məmulatlardan istifadəsinin təşviq edilməsi qadağandır. Bu kimi əməllər qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır.